Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Aziz kardeşlerim, aziz Müslümanlar. Ramazanın sonuncu gününde özüme ve sizlere azametli bir meseleni hatırlatmak istəyirəm. Hatırlatma hususunda Allah Subhanahu ve Teala Kur'an-ı Kerim'də buyurur ki: "Ve zekkir fe inne'z zikra tenfa'ul mu'minin." Sən hatırlat, çünki hatırlatmaq möminlərə fayda verir. Hamımıza məlumdur ki, Adəm evladı xatakardır. Günah edəndir, səhv edəndir. Şübhəsiz ki, bizim də bu ayda, Ramazan ayında səhvlərimiz oldu, xatalarımız oldu, naqisliklərimiz oldu. Lakin bunların müqabilində bilmək lazımdır ki, bizim əzəmətli, rəhmli və mərhəmətli, günahları bağışlayan Rəbbimiz var. Allah haqqında gözəl zəndə olmaq lazımdır. Qalan bu saatları, bu dəqiqələrdən gün batana qədər Allaha çoxlu şəkildə istiğfar etmək lazımdır. Ki, Allahım, səhvlər etdik, xatalar etdik, naqisliklərə yol verdik, bizim günahlarımızı bağışla. Allah Subhanahu ve Teala Qur'an-ı Kerimdə buyurur ki, İnnallaha yaghfiru zunuba cəmi'a. Allah Subhanahu ve Teala bütün günahları bağışlayır. Allah Subhanahu ve Teala bütün günahları bağışlayır. Ona görə qalan bu vaxtlarımızı Allaha çoxlu şəkildə istiğfar edək, Allahdan bağışlama diləyək. Subhanakallahumma bihamdik, əşhadu an la ilaha illa anta, astaghfiruka və etubu ilayk.